Çox ki, hər il ənənəvi olaraq 8 May Beynəlxalq Qadınlar Günü əməkdaşlarımız tərəfindən xüsusilə qeyd edilir. Sükan arxasında olan sürücü xanımlar tərəfimizdən saxlanılsa da, yoxlama zamanı onların inzibatı xətası olsa da belə, inzibati tənbih tədbirləri tətbiq edilmir, onlara gül çələngi və digər hədiyələr təqdim edilir. Bütövlükdə Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin, eləcə də daxili işlər, həmçinin Baş Dövlət Yol Polis İdarəsinin rəhbərliyi, kollektiv əməkdaşları adından bütün xanımlarımızı təbrik edirik.